Məscidlərdə bayram namazı qılınıb. Təzəpir məscidində bayram namazı Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyx Hülüslam Hacı Allahşükür Paşazadənin rəhbərliyi ilə qılınıb. Namazdan sonra jurnalistlərin suallarını cavablandıran Şeyx, biz erməni kilsəsini dostluğa çağırırıq deyib. O, həmçinin şəxslərin dini inancına görə həbs edilməsi iddialarına da münasibət bildirib. Azərbaycanla ultimatum diliylə danışmaq olmaz, deyən Hacı Allahşükür Paşazadə erməni katolikosunun açıqlamalarını din adamlarına uyğun olmayan bir fikir adlandırdı. Bizim dəfələrlə görüşmüldə də biz onun üzünə demiş ki, sən siyasətə o qədər qarışma. Sən Xarici İşlər Nazirinin işçisi deyilsən. Və əgər o bu günləri revanşizmə çağırırsa, demək onun arxasında nə isə var, bir hətta maddi məsələlər var. Onu çağırır və o bütün dünyadan erməni lobisi ona köməkli eləsin deyə bunu çağırışlar edir. Din xadimi öz yerində olmalıdır, siyasi xadim öz yerində olmalıdır. Qafqaz Müsəlmanları İdarəsinin sədri həmçinin son zamanlar inanclı olan şəxslərin saxlanması ilə bağlı suala da münasibət bildirdi. Azərbaycanda inansız adam yoxdur və hamısı da inanır və hamısı da müsəlmandır ya da qeyri-müsəlman da olsa onlar da inananlardırlar. Ona görə hər kəs öz şəxsi işinin, gördüyü işin, əməlin, hesabatın verməlidir. Əgər müəyyən cəzası varsa, Allah dövlət tərəfindən o cəza veriləcək. Əgər yoxdursa, əlbəttə ki, yoxdur. Dövlətin qanunu var, qaydası var. O qayda ilə, o qanunla bu məsələlər həll olunmalıdır. Əgər onun günahı yoxdursa, demək, cəzalanmayacaq. Ömürlük məhbusların əhv edilmə məsələsindən danışan Şeyx İslam hazırda həmin şəxslərin əhv komissiyasında müraciətlərinə baxıldığını bildirdi. Onlarla bağlı müəyyən fikirlərin olduğunu və bununla bağlı qərarın yalnız dövlət başçısı tərəfindən verilə biləcəyini vurguladı.